Dünyanın ən güclü məşqçiləri siyasında planetin 500 mütəxəssisi yer alıb. Cədvəldə yeganə Azərbaycanlı baş məşqçi Qurban Qurbanovdur. Qarabağın çalışdırıcısı 1675 xala malikdir. O, dünyada 133-cüdür. Avro kubokların cari mövsümünün arxada qalan hissəsi Qurban Qurbanova 2 xal qazandırıb. Lakin bu qazanc mövqe dəyişikliyi üçün yetərli olmayıb. Turan Tovuzun Rusiyalı baş məşqçisi Qurban Berdiyev 1790 xalla dünyada 57-cidir. 6 xal itirən mütəxəssis 3 pillə geriləyib. Millimizi çalışdıran Fernando Santos 1624 xalla siyahıda 185-cidir. Xalları dəyişməz qalan Portuqaliyalı bir addım geriləyib. Neftçinin baş məşqçisi Roman Grigorçuk 422-ci yerə yüksəlib. Bir addım irəliyən Ukraynalı hesabına bir xal əlavə edib. 1482. Qeyd edək ki, siyahıya Manchester City'nin 2243 xala malik çalışdırıcısı Pep Guardiola başçılıq edir.